var ki, kağıt formada ötürülsə də katibliyə bütün sənədlərin icrası burada görsənir gələnlər papkasında, gələnlər hissəsində. Burada artıq qırmızı olanlar nəzarətdə olanlar, sarı olanlar xəbərdarlıq işarəsidir, yəni onun da müddətlərinə az qalıbdır. Burada nida işarəsi qırmızı xəbərdarlıq deməkdir. Və burada sənədlərin iş tarixi, daxil olma tarixi, bizlər məsəl üçün miqrasiya xidmətində bunun hansı nömrəli sənəddən qeydiyyata alınıbsa, bu odur. Burada isə onlardan gələn bir nömrələr öz əksini tapıbdır. Burada hansı struktur bölmədən gəlibdir? Daxildə olan sənədlər məsəl üçün yazılır, bəyi, beynəlxalq əməkdaşlıq idarəsi. Başqa yerdən gəlibsə, yuxarı dövlət orqanına, məsəl üçün Azərbaycan Respublikası Nazirlər Kabineti, yaxud da ki, Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi. Eyni zamanda burada sənədlərin son icra tarixi də göstərir. Yəni, əməkdaş burada baxanda ki, bu sənəd bu tarixdə gəlibdir, son icra tarixi budur, artıq olunmuş üçün xəbərdarlıq siqnalıdır ki, mütləq qaydada sənədi bu tarixə kimi icra eləməlidir. Və burada icra olunmuş sənədlər isə qabağında belə deyək, işarə qoyulubdur. Bu işarə, yəni sənədin tam olaraq baş idarə üzrə icra olunub, belə deyək də, icrasının tamamlandığını göstərir. Bu bütün bizim gələn sənədlər, bu daxili yazışmalardır. Burada daxili yazışmalarda da daxili yazışmalarda da yazılan mənim tərəfindən, məsəl üçün, hansı sənədləri mən yazmışam, odur. Göndərilən məktublar, bunlar adətən əməkdaşlardır, bu məktubları mən yaratmıram, adətən əməkdaşlar yaradır, onu, məsəl üçün, əməkdaşların səhifəsində görmək olar. Bir dəfə mənim tərəfimdən olubdur, bir vaksinasiya ilə bağlı sənəd yaradılıbdır. Bu bizim istiqamətləndirici olan alt bölməsidir. İstiqamətləndirici olan alt bölməsində isə ümumiyyətlə bizdə sənədlər var ki, belə deyək də, qanunvericiliyə istinad olunmaqla tətbiq olunur. Amma müəyyən hallarda olur ki, qanunvericilikdə onun tətbiqi ilə bağlı çətinlik yaranır. Onun üçün aidiyyatı struktur bölmə tərəfindən istiqamətləndirici hazırlanır və əməkdaş da artıq istiqamətləndirici bölməsinə girib. Burada, məsəl üçün, müəyyən bir istiqamətləndirici vardır. Məsuliyyətli düzdür, test mərhələsindədir. Burada, məsəl üçün, istiqamətləndirici icra müddətindən bağlı üzərinə daxil olunur. Burada istiqamətləndirici nömrələri nədən ibarət? İstiqamətləndirici nömrəsi onunla bağlı məlumatları əldə etmək mümkündür. Digər hissə hesabatlar hissəsidir. Hesabatlar hissəsi, məsəl üçün, mənim tərəfimdən əməkdaşların icrasında olan hesabat sənədlər nə qədərdir, idarə üzrə bizim nə qədər sənədimiz varsa, burada aralıq tarix qoyuruq. Məsəl üçün, mən qoydum, daha doğrusu, avqustun 1-dən sentyabrın 16-sına kimi, burada artıq göstərir. Bizdə cəmi nə qədər sənəd olubdur bu tarixdə, nə qədər icra olunubdur, nə qədər icradadır, nə qədər gecikibdir, gecikmiş sənədimiz yoxdur, nə qədər icra müddətinə 3 gün, məsəl üçün, qalıbdır. Bu da bizim üçün çox önəmlidir, çünki gecikmiş, yaxud da ki, bizim tərəfimizdə nəzarətdə olmalı olan sənədlərin siyahısını buradan daxil olub görmək olur. Və burada da onların siyahısı, məsəl üçün, hal-hazırda bizdə 4 dənə sənədimiz, demək olar ki, icra müddətinə 3 gün qalıbdır. Və bu sənədləri bir-bir daxil olub, bilmək olur. Hansı sənəddir, haldan gəlibdir, icra müddəti nə qədərdir. Növbəti bizim TIPS deyilən bir, belə deyək də, daxildə sistemimiz var. SDD alt bölmə, çox belə deyək də, əməkdaşlar tərəfindən də müsbət qarşılanıbdır. Eyni zamanda rəhbərliyin diqqətində olan bir məsələdir. TIPS nədir? TIPS burada görsəndiyi kimi təkliklər vermək üçün olan bir, belə deyək, hissədir. Əməkdaş, məsəl üçün, anonimdir bu. Əməkdaş istənilən mövzu ilə bağlı, olduğu yüksək qeydiyyat, müvəqqəti yaşamalı, burada bölmələr var. İnzibati icra, digər mövzunu da seçə bilər. Yəni, kərküzarlıqdan tutmuş, maddi təminatdan tutmuş, inzibati xətalar, istənilən məsələ ilə bağlı, miqrasiya xidmətinin səlahiyyətinə uyğun məsələ ilə bağlı başlığı seçir. Burada
təklifin məzmununu yazır və burada da təklifin əsaslandırmasını yazır və bu təklif gedir artıq bazaya. Sonradan bu təkliflər ümumiləşdirilir və ümumiləşdirmə nəticəsində kimin təklifi aidiyyatı struktur bölmələrə göndərilir, eyni zamanda onların rəyləri də alınır. Kimin təklifi əgər məqbul hesab olunarsa, belə deyək də, aidiyyatı struktur bölmələri eyni zamanda rəhbərlik tərəfindən məqbul hesab olunarsa, həmin əməkdaşların fəaliyyətində bir növ ilin yekunlarında müsbət nəticə kimi qiymətləndirilir və hətta mükafatlandırması belə olur. Bu xidmətində belə deyək, bütün sənəd dövriyyəsi demək olar ki, elektron sənəd dövriyyəsində, ESD birlikdə elektron sənəd dövriyyəsində öz əksini tapıbdır.